Sizi anlayan Mingəçevir Dövlət Universitetinin Mühəndislik Fakültəsinin Energetika Kafedrasının müəllimi Nilya Süleymanovadır. Bugünkü görüşümüz elektrotexnika əsasları 2 fənnindən durğun dalğalar və xəttin giriş müqaviməti mövzusundadır. Əvvəlcə tanış olaq, durğun dalğalar nədir və durğun dalğalar necə olur yaranır? İkisiz xəttlərdə yüksək işləmə və qısa qapanma rejimlərində və yaxud xətt reaktiv müqavimətlə yükləndikdə onlarda durğun dalğalar yaranır. Amplitud qiymətləri eyni olan düşən və əks olunan qarşı-qarşıya hərəkət edən elektromaqnit dalğalarının toplanmasından alınan dalğalar durğun dalğalar adlanır. Həmişə gərginlik və cəryanın durğun dalğaları bir-birinə nəzərən həm təzada, həm də zaman etibarı ilə fərqlənirlər. Gərginlik və cəryan dalğaları bir-birinə nəzərən zaman etibarı ilə 90 dərəcə, təzada isə dalğanın uzunluğunun 1/4 qədər sürüşmüş olurlar. Durğun dalğalar yaranarkən xəttin əvvəlindən sonuna enerji verilmir. Buna baxmayaraq, xəttin dalğa uzunluğunun 1/4 bərabər parçalarında elektromaqnit enerjisi toplanır. Bu enerji fasiləsi olaraq bir növdən digər növə çevrilir. Yəni elektrik sahəsinin enerjisinə, maqnit sahəsinin enerjisinə çevrilir. İkisiz xəttlərin tənliklərinə məlumdur ki, aşağıda şəkildə görürsünüz ikisiz xəttlərin tənliklərini məlumdur ki, xətt və bu tənliklərə əsasən yüksək işləmə rejimində, yəni xəttin əvvəlində xəttin sonu açıq olduqda, ZX bərabər sonuna, müqavimət sonsuzluğa bərabər olduqda, cəryan sıfıra bərabər olduqda, 1 və 2 tənliklərindən biz 3 və 4 tənliklərini alırıq. 3 və 4 ifadələrinə əsasən gərginlik və cəryanın ani qiymətləri aşağıdakı ifadələrlə təyin edilir. Gərginliyin 5 tənliyi gərginliyin qiymətini, 6 tənliyi isə cəryanın qiymətini təyin edir. Bu ifadələr 5 və 6 ifadələri durğun dalğaların tənlikləridir. 5 və 6 ifadələrindən göründüyü kimi gərginlik və cəryan dalğaları iki funksiyanın hasilindən ibarətdir. Bunlardan birinin arqumenti beta x', yəni koordinatdan, digərinin isə omega t, yəni zamandan asılıdır. Qısa qapanma rejimində isə, yəni xəttin sonu qısa qapandıqda, yəni müqavimət sıfır olduqda, gərginlik sıfır olduqda, İkisiz xəttin tənliklərindən aşağıdakı ifadəni alırıq. Bu ifadələr əsasən biz 7 və 8 tənliklərini yazırıq. Bu 7 və 8 tənliklərindən göründüyü kimi, qapanma rejimində xəttin sonunda gərginliyin durğun dalğası eyni ilə yüksək işləmə rejimində cəryanın durğun dalğasına, cəryanın durğun dalğası isə gərginliyin durğun dalğasına uyğundur. Tənliklərdən göründüyü kimi, gərginlik və cəryan xəttin müəyyən nöqtələrində maksimuma bəzi nöqtələrində isə sıfıra bərabər olur. Gərginlik və cəryanın maksimum qiymətlər aldığı nöqtələrə qabarma nöqtələri, sıfır aldığı nöqtələr isə düyün nöqtələri deyilir. Gərginliyin qabarma nöqtəsinə cəryanın düyünü və əksinə cəryanın qabarma nöqtəsinə gərginliyin düyünü uyğun gəlir. Bəttə bərabər 2 pi bölünmüş lambd olduğunu nəzərə almaqla biz 3 və 4 ifadələrindən 9 və 10 ifadələrini yaza bilərik. 9 və 10 ifadəsinə əsasən gərginlik üçün düyün və qabarma nöqtələrini tapmaq olar. Belə ki, düyün nöqtələri kosinus 2 pi bölmüş lambda vuraq x' bərabərdir 0, qabarma nöqtələri üçün isə 2 pi bölmüş lambda vuraq x' bərabərdir plus minus 1 şərtindən tapılır. 11 şərtindən yazmaq olar ki, 2 pi bölmüş lambda vuraq x' bərabər pi bölmüş 2 plus k pi, buradan da x'in qiymətini tapmaq üçün 2k plus 1 bölmüş 4 vuraq lambda olur. Və 12 şərtindən biz alır ki, 2 bölmüş lambda vuraq x'in bərabər k vurulmuş 1. Buradan x'in yeni tapmaq üçün k bölü 2 vuraq lambda alırıq. 13 və 14 ifadələri təyin olunan nöqtələrə uyğun olaraq gərginliyin düyün və qabarma nöqtələrinə uyğun gələn nöqtələrdir. Və həmin nöqtələr şəkil 1-də göstərilmişdir. Göründüyü kimi, xəttin sonu x'in bərabər 0, cəryanın düyününə, gərginliyin qabarmasına uyğun gəlir. Qısa qapanma rejimində isə gərginlik 0 olduqda, beta bərabər 2 pi bölmüş lambda olduğunu bilərək, 1 və 2 ifadələrini aşağıdakı şəkildə yazmaq olar. Bu ifadələrə əsasən x'in hansı qiymətlərdə gərginlik və cəryanın qabarma və düyün nöqtələrinə malik olduğunu təyin edə bilirik. Bu tənliklərdən göründüyü kimi, xəttin sonunda x'in bərabər 0 və ondan dalğa uzunluğunun yarısının tam hasilinə bərabər uzunluqda nöqtələrdə x bərabərdir, k
kavrulmuş, ləmli bölünmüş iki gərginliyin düyünləri cərəyanın qabarmasına, qabarmalarına yerləşir. Xəttin sonunda x bərabər 2pi minus 1 vuraq ləmli bölünmüş 4 uzunluqdakı nöqtələrimizə gərginliyin qabarması cərəyan və düyün nöqtələri yerləşir. K tam ədəddir. Şəkil 2-də həmin bu dediklərimiz öz əksini tapmışdır. Beləliklə biz xəttin dalğın müqavimətini tanışdırır. İndi isə gəlin xəttin giriş müqavimətini tanışdırır. Xəttin hər hansı nöqtəsinə nəzərən giriş müqaviməti həmin nöqtədə gərginliyin cərəyanı olan nisbəti kimi təyin olunur. Yəni giriş müqaviməti Z bərabər də U kompleks bölünmüş İ kompleksə. Xəttin hiperbolik tənliklərindən məlumdur ki, yəni 2 və 3 tənliklərini bir tənliyində yerinə yazaraq biz 4 tənliyini almış oluruq. Burada Z2 bərabər U2 kompleks bölmüş İ2 kompleks olub, xəttin sonuna qoşulmuş ixtiyari müqavimətdir. Bu 4 ifadəsindən göründüyü kimi, yüksək işləmədə Z2 bərabər sonsuzluq rejimində, yəni xəttin sonuna qoşulmuş ixtiyari müqavimət sonsuzluğa bərabər olduqda, xəttin giriş müqaviməti 5 ifadəsilə, qısa qapanma rejimində isə 6 ifadəsilə hesablanılır. Və 5 və 6 ifadələri nəzərə almaqla biz xəttin giriş müqavimətini təyin edirik. Yüksək işləmə və qısa qapanma parametrləri məlum olarsa, xəttin giriş müqaviməti asanlıqla 7 ifadəsindən tapıla bilir. Bu parametrlər vasitəsilə xəttin dalğa müqaviməti təyin edilə bilər. Belə ki, xəttin giriş müqaviməti və son ixtiyari müqaviməti məlum olduqdan sonra onun xəttin dalğa müqaviməti aşağıdakı üsulə təyin olunur. Xəttdəki prosesdə tətbiq etdikdə onun giriş müqavimətinin məlum olması vacib şərtlərdən sayılır. Xəttin əvvəlinə nəzərən giriş müqavimətini təyin etmək üçün U kompleks bərabər U1-ə, U1 kompleksə, İ kompleks bərabər İ1 kompleks götürüb, xəttin əvvəlində X işlik bərabər L olduğunu qəbul edib və bunları 2 və 3 tənliklərini nəzərə almaqla bir ifadəsini təyin etmək olar. Əgər xətt uyğun yükləndikdə, yəni Z2 bərabər Z dalğa olarsa, onda 8 ifadəsindən Z2 bərabər Z dalğa alırıq. Yəni, uyğun yüklənmiş xəttin müqaviməti onun dalğa müqavimətinə bərabərdir. İkisiz xəttin giriş müqavimətini təyin etmək üçün isə yüksək işləmə rejimində İ2 bərabər 0 olduqda xəttin hiperbolik tənliklərindən göründüyü kimi, əgər xətt ikisiz xəttdirsə, yəni alfa bərabər 0, qamma bərabər yota vuraq betta olarsa, onda 1 və 2 tənlik ifadələrindən aşağıdakı ifadələri alırıq. Bu halda xəttin giriş müqavimətini ifadələrin yerinə qoymaq üçün biz xəttin giriş müqavimətini hesablaya bilərik. Burada betta bərabər 2 pi bölmüş lyam dolu nəzərə alsaq, onda biz ikisiz xətlər üçün dalğa müqavimətini 3 ifadəsilə yazırıq. 3 ifadəsindən görünür ki, bu halda xəttin giriş müqaviməti tam reaktiv olub, xarakterci induktiv və ya tutum olur. Deməli, xəttin uzunluğundan və tezlikdən yəni tezlik dedik ki, yəni dalğanın uzunluğundan asılıdır. Xəttin müqavimətinin onun uzunluğundan asılılığı aşağıdakı şəkildə, yəni şəkil 3-də göstərilmişdir. Şəkil 3-də göstərilmiş. Şəkilə diqqətlə nəzər yetirsək, biz bu zaman daha diqqətli xəttin dalğa uzunluğunun qiymətini ölçülməsinə baxırıq. Baxın, burada deməli 3 nədir? Xəttin müqaviməti onu dedik ki, burada 3 ifadəsindən, yəni 3 ifadəsindən və şəkildən göründüyü kimi x işlik bərabərdir 0 qiymətindən, x işlik bərabərdir lyamda bölmüş 4 qiymətinə qədər və x işlik bərabər lyamda bölmüş 2 qiymətinə, x işlik bölmüş 4-4 lyamda qiymətinə qədər və s. intervalda xəttin müqaviməti tutum xarakterli olub, qiymətcə mənfi sonsuzluqdan 0-a qədər azalır. Əgər x işlik bərabərdir lyamda bölünmüş 4 qiymətinə, x işlik bərabər lyamda bölünmüş 2 qiymətinə və x işlik bərabər 3 lyamda bölünmüş 4 qiymətinə, x işlik bərabərdir lyamda qiymətinə qədər intervalda isə xəttin müqaviməti induktiv xarakterli olub, 0-dan müsbət sonsuzluq qiymətinə qədər artır. Xəttin uzunluğu x işlik bərabərdir 0, x işlik bərabərdir lyamda bölünmüş 2, x işlik bərabərdir lyamda və s. qiymətlərində xətt paralel rezonans kontrı kimi x işlik bərabərdir lyamda bölünmüş 4, x işlik bərabərdir 4-4 lyamda qiymətlərində isə ardıcıl rezonans kimi baxıla bilər.
Xətt kisə qapandıqda isə bu iki bərabər sıfır olduqda proporik şəkilli tənlik, proporik şəkilli tənliklərdən, deməli tənliklərdən alırıq ki, proporik şəkilli tənliklərdən alırıq ki, bu nə deməkdir? Biz 4 və 5 tənliklərini alırıq və xətt itkisiz xətt isə, yəni alfa bərabər sıfır, qamma və yot olaraq beta qəbul edilər 4 və 5 ifadələrindən 6 və 7 ifadələrini tapmış olarak. Xəttin qısa qapanma rejimində giriş müqaviməti 6 və 7 ifadələri nəzərə almaqla 8 ifadəsini yazırıq. Və 8 ifadəsindən göründüyü kimi, və 8 ifadəsindən göründüyü kimi qısa qapanma rejimində xəttin giriş müqaviməti reaktiv olub, xəttin uzunluğundan və tezlikdən asılı olaraq induktiv və tutum xarakterli olur. Qısa qapanma rejimində xəttin giriş müqaviməti onun uzunluğundan asılılığı şəkil 4-də göstərilmişdir. Göründüyü kimi, xəttin uzunluğu x bərabər 0 qiymətində x bərabər lambda bölmüş 4-ə qədər və x bərabər lambda bölə 2 qiymətindən x bərabər 4-3 lambda-ya qədər və s. intervalda xətt induktiv xarakter olub, 0-dan sonsuzluğa qədər artır. Xəttin uzunluğunun x bərabərdir lambda bölə 4 qiymətindən x bərabərdir lambda bölə 2 qiymətinə qədər və x bərabərdir 4-3 lambda-dan x bərabərdir lambda qiymətinə qədər intervalınca giriş müqaviməti tutum xarakteri olub, mənfi sonsuzluqdan sıfıra qədər azalır. Xətti uyğun yükləmək üçün yükə ardıcıl, para və ya paralel olaraq induktiv və ya tutum müqaviməti, induktiv və ya tutum müqavimətləri qoşulurlar. Yüksək tezliklərdə belə müqavimət kimi sonu açıb və ya qısa qapanmış xəttdən istifadə edilə bilər. Diqqətinizə görə çox sağ olun.